gənc sahibkarlarda belə bir deməli problem var. Mən bunu artıq 10 ildən artıq bir müddət müşahidə edirəm. Bir müddət sözsüz ki, sahibkarlıq fəaliyyətinin əvvəlində özləri müştərilərlə işləyirlər. Bu olduqca önəmlidir, vacibdir. Mən də sizə bunu tövsiyə edirəm. Amma işlərin biraz çoxaldıqda və yaxudsa müəyyən gəlir əldə etdikdə, deməli, satış meneceri götürəndə öz ən perspektivli müştərilərini tapşırırlar həmin o cavan oğlana. Və sizə inandırım ki, 90% belə hallarda müştərilər bir də sizə dönmürlər. Onlar artıq, deməli, sizin üçün onların dəyərsiz olduğunu dərk edirlər və siz onlarla məşğul olmağı özünüzə layiq bilmirsiniz, özünüzə rəva bilmirsiniz anlamına gəlirlər və bu proses çox təhlükəli prosesdir. Bu permanent olmalıdır, tədricən olmalıdır. Siz öz deməli potensial və deməli ideal müştərinizi öz yeni deməli satış menecerinizə, əməkdaşınıza çox ehtiyatla ötürməlisiniz. Siz əmin olmalısınız satış meneceri siz kimi, siz qədər onu deməli sevə bilər, ona qayğı göstərə bilər və onun tələblərinə cavab verə bilər. Bu əgər sizin yeni əməkdaşınız sizdən o ideal müştərini qəbul etməyə hazır deyilsə, istənilən bir deməli çətinliyə baxmayaraq vaxtınızdan keçib həmin o müştəriyə özünüz xidmət etməlisiniz. Əks halda siz onu itirmiş olarsınız, o sizdən sadəcə küsüb incə bilər.